بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، عزيز برداشتار، الله عز وجل حمد وسنالار olsun ki Allah Teala bizi bir araya toplayıp bir araya toplanmayı bize nasip eyleyip ve Allah Azze ve Celle'nin dinini öğrenmek için, onun dininde, onun dinini başa düşmek için bir araya yığılmışıq. Ve hakikaten bu Allah'ın nimetlerindendir. Bunun özünün bir şükre ihtiyacı var. Çünkü ilim meclisi, ilim yolu hakikaten şerefli bir yoldur. Ve bugünkü ilk dersimizi de inşallah elə bu haqda etmək istəyirəm ki, yani İnsan bir şeye başlamazdan önce, yani bir şeye adım atmazdan önce o şeyden gelirini, marağını gözləyir. Yaxşı, mənim buradan kazancım nədir? Necə dünya işlərində, eləcə də ahirət işində insan bir şeye adım atanda bir ibadət eləməzdən önce soruşursa ki, bunun savabı nədir? Və elm yolu da belənçi. Və elm yolunu da sən soruşacaqsan, yaxşı, İlim öyrənməliyik, elm məclisinə gedirik, qardaş çağırdı ki, gəlin yığılaq, Allahın dinini öyrənək, bir-birimizə öyrədək. Bunun üçün bizə nə var? Həqiqətən elm yolu şərəfli bir yoldur. Və elm yolu elə bir yoldur ki, Allah Azze və Cəllə o yolu Peyğəmbərlərin yolu edibdir. Allah Təala Quran-ı Kərimdə onu elmi öyrənənləri onların şehadetini özünün ve meleklerin şehadetiyle beraber zikredip. Allah Teala Kur'an-ı Kerim'de buyuruyor ki şehid Allah ennehu la ilahe illahu vel melaiketu ve ulul ilmi qaimen bil qist. Hakikaten Allah Teala şahitlik edir ki ondan başka hak bir ilah yoktur. Eyniyle melekler de ve ilm ehli de adilliyle şahitlik edirler. Allah Teala ilm ehlinin şehadetini özünün şehadetiyle beraber tuttu. Ve bu da onların ilmi öğrenmeyi şerefli bir yolduğuna açık aydın delildir. Ve Allah Teala Kur'an-ı Kerim'de Peygamber sallallahu aleyhi ve selleme yalnız bir şeyi artırmağı istemek için emredildi. Yani o da ilmdi. De ki, وَقُلْ رَبِّ زِدْنِ عِلْمًا. Ey Resulüm, de ki, ey Rabbim, benim elimi artır. Heç vaxtı demeyeyim ki, ey Resulüm, de ki, ay Allah'ım, benim malımı artır, benim filan evladımı artır, ne deyir, elimi artır. Yani Allah Resulü sallallahu aleyhi ve sellem emr olunan ne olur? Allah'tan yalnız artırılması istenilen bir tane şey olsun, o da ne deyir? Eliminin artırılması. Ve bu da elmin, Allah'ın dinini öğrenmeyin ne kadar şerefli bir emir olduğuna delildir. Ve Allah Teala Kur'an-ı Kerim'de başka bir ayette mesela ilim ehlinin, bilenlerin, öğrenenlerin, öğrenmeyenlerin eyni olmadığını beyan edir. Allah Teala buyurur ki: "Kul hel yestavi'llezine ya'lemun ve'llezine la ya'lemun?" Ey Resulüm, onlara de ki: "Hiç bilenlerle bilmeyenler bir olabilir mi?" Bilenle bilmeyen hiç vakit bir olmaz. Allah Teala seçir. Demeli bu da ilim öğrenmeyin şerefine, onun faziletine bir delildir. Baxın, hətta Allah Azze ve Celle Quran-ı Kerimdə bilən heyvanı bilməyən heyvandan üstün tutur. Maidə Suresinin 4-cü ayəsində Allah Teala bizə ov heyvanların ətini, ov üçün öyrədilmiş itlərin tutduğu əti, ovu, ov itlərini belə deyək, tutduğu ovu bizə halal edir. Amma öyrədilməmiş itin tutduğu isə haramdır. Əgər Allah Teala bunu heyvanlarda fərq qoyursa, insanlarda necə? Yani insan, bu da ən azından insanın rəğbətləndirir ki, insan elmi öyrənsin. Onu Allahın dinini öyrənməyə çalışsın. Və Allah Azze və Cəllə əməldən öncə insanlara elmi öyrənməyə əmr edir. Allah Teala buyurur ki, فَعْلَمْ أَنَّهُ لَا إِلَهَ إِلَّا اللَّهِ وَاسْتَغْفِرْ لِذَنْبِكَ. Bil ki, Allah'tan başka hak bir ilah yoktur. Tek olan Allah'tır. Birinci sənədi bil, öyrən deyir. Ondan sonra de ki,
ve günahlarına da istiğfar elə, bağışlanma dilə. İmam Buxari rahimehullah bu ayəni kitabında gətirir, sahih kitabında. Və deyir ki, elmin əməldən öncə olması fəsli. Və dəlil olaraq da bu ayəni gətirir. Elmin əməldən öncə olması. Və elm əməldən hər bir şeydən nədir? Öndə gəlir. Və elm öyrənmək insanda Allah qorxusunu yaratmağa səbəblərdəndir. İnsan nə qədər elm öyrənərsə, Allahın dinini öyrənərsə, qəlbində olan Allah qorxusu o qədər də artıq olur. Allah təala Quran-ı Kərimdə buyurur ki, İnnəmə yaxşallaha minə ibadihil uləmə. Allahdan həqiqətən alim insanlar qorxar. Yəni Allahı tanıyanlar qorxar. Nə qədər insanın Allah qorxusu, nə qədər insanın elmi çox olarsa, elmi artıq olarsa, o qədər də Allah qorxusu artır. Və bu da elmin şərəfinə, elmin Allah qatında mənziləsinin böyük olmasına dəlillərdən biridir. Və elmin dəlillərindən biri də nədir? Allah Taala dəvəti elmə bağlayıbdır. Elm üzərində dəvət eləməyə əmridir. Yəni, sən əgər Allahın dininə fayda vermək istəyirsənsə, Elhamdə haqqı bilirsən, deyirsən, elhamdə haqqı bilirəm, namaz qılıram, oruç tuturam, ibadətim var. Amma qohumlarım var, əqrabalarım var, ətrafımda insanlar var, onların da hidayətini istəyirəm. İstəyirəm ki, onlara nəsə öyrədim. Bunu öyrətmək istəyirsənsə, birinci sənin özün ilmi alman lazımdır. İlmsiz dəvət yalnız dəvəti korluyor. Allah Taala Quran-ı Kerimdə buyurur ki, قُلْ هَذِهِ سَبِيلِ اَدْعُوا اِلَى اللّٰهِ عَلَى بَصِيرَةٍ اَنَا وَمَنِ اتَّبَعَنِي Ey Resulüm, onlara de ki, bu mənim yolumdur. Yəni, bu haq yol mənim yolumdur. Mən və mənə tabi olanlar Allaha bəsirət üzərində dəvət edirik. Nə üzərində? Bəsirət. Bəsirət nədir burada aydan məqsəd? Elm üzərində dəvət edirik. Deməli, hətta sən dəvət eləmək istəyirsənsə, insanlara fayda vermək istəyirsənsə, Allahın dinini insanlara çatdırmaq istəyirsənsə, bunu da elm üzərində eləməlisən. Allahın dinini öyrənərək, başa düşərək ilk öncə başa düşməlisən və ki, bunu doğru düzgün başa düşəndən sonra sən bunu çatdırmalısan. Və elmin şərəfinə dəlillərdən biri də Peyğəmbər s.ə.v-in dediyi kimi elm öyrənənlər Peyğəmbər s.ə.v-in mirasını alanlardır. Rasulullah s.ə.v buyurur ki, İnnəl öləmə varəsatul ənbiyyə Həqiqətən alimlər Peyğəmbərlərin varisləridir. Və innəl ənbiyyə ləm yuvarrisu dinara və lədirhəmə Peyğəmbərlər də nə dinar, nə dirhəm miras buraxmayın. İnnəl varəsul ilm Buraxdıqları nə idi? Yalnız ilm idi. Kim ondan pay götürərsə böyük bir xeyir əldə edibdir. Təsəvvür elə, Peyğəmbər sallallahu aleyhi və səlləmdən 15 əsr sonra yaşayırsan, amma onun mirasından alırsan. O da elə bir miras ki, ən xeyirli mirasdır. Ən xeyirli miras, Rasulullah sallallahu aleyhi və səlləmdən miras alanlardansan. Yəni, bu ən azında sənin qəlbində elmə olan rəğbəti artırmalıdır. Elmə olan sevgini artırmalıdır, elmə həvəsini artırmalıdır ki, yəni, mən öyrəndiyim hər bir şey Məni Peyğəmbər sallallahu aleyhi ve selləmə yaxın edir. Və eyni zamanda elmin fəzilətindən biri də odur ki, elm öyrənməyin. İnsanın öyrəndiyi elm özündən sonra qalır. Adəm övladının öləndən sonra əməl dəftəri bilirsiniz bağlanır, öldüyündə bağlanır. Amma üç qapıdan başqa. Rasulullah sallallahu aleyhi ve selləm deyir ki, Adəm övladı ölərsə, əməl dəftəri bağlanır, üç qapıdan başqa. Onlardan biri nədir? İlmun yuntafa'u bih faydalı ilm insanlara fayda verən bir ilmdir. O qapı heç zaman bağlanmaz. Bax bugünkü günü bir hədis deyirik. Deyirik ki, hədisi İmam Buxari rahimehullah zikr edib kitabında. 12 əsr bundan qabaq yaşayıb. Yenə hər adın çəkəndə yer üzündə minlərlə gündəlik, minlərlə, 10 minlə, bəlkə 100 minlərlə insan adını çəkir və adının axına deyir Allah ona rəhmət eləsin deyir. Bax, nə deməkdir? Sən əsrlərlə, yəni bu ölüm deməkdir, bu ölmür, o insanlar ölmürlər. O insanlar sənlə yaşayırlar. Hər adları çəkiləndə insanlar onlara rəhmət oxuyur. Nə idi onları o dərəcəyə qaldıran?
İlimden kaldı. Şey Allah buyurur ki يَرْفَعِ اللّٰهُ الَّذ۪ينَ آمَنُوا مِنْكُمْ وَالَّذ۪ينَ اُوتُوا الْعِلْمَ دَرَجَاتِ Allah Teala sizden iman getirenleri ve ilim verilenleri yüksek derecelere kaldırır. Mertebelere kaldırır. Allah Teala o alimler deyirsen ki filan meselede Şeyh İslam İbn Teymiye Rahimahullah böyle diyor. 7 sene bundan kabak vefat edilir. Hala da adını 700 yıl adını çekende rahmet okuyorlar. Ve ayrıca da diğer alimler. Ne için? Nerede, neye göre onların yani kimse onların varına dövlətinə göre mi? Yaxud onlardan kimse yani onlar kral olublar, başçı olublar, ne olublar? Hayır. Onların elminə göre Allah da onları kaldırır ve insanların dilinin dilinde onlara gece gündüz rahmet okutturur. Ve ilim hakkında ilmin fəzileti hakkında olan delillerden biri de odur ki ilim yolu cennete aparan yoldur. İlim yolu nedir? Cennete aparan yoldur. Resulullah sallallahu aleyhi ve sellem bir hadisinde buyurur ki men selaka tariqan yeltemisu fihi ilmen sahhallallahu lehu bihi tariqan ilal cennet. Kim ilim yolunu tutup giderse, ilim öğrenmeye devam ederse Allah Teala onun cennete giden yolunu asanlaştırar. Subhanallah, senin seni cennete aparan bir yolun. Senin üzerine vacib olan dinini öğrenirsen bu öğrenmeyi sana neye kazandırır? Allah Azze ve Celle'nin cennetine kazandırır. Bakın Allah'ın rahmeti lütfi ne kadar büyüktür. Ve ilim ehli, yani ilim öğrenenler Allah'ın hayır istediği insanlardır. Resulullah sallallahu aleyhi ve sellem bir hadisinde buyurur ki men yuridillah bihi hayran yufaqqihu fi'd-din. Kim Allah kimin için hayır istiyorsa onu dini başa düşenlerden eder. Yani bu da sana yeterlidir ki eğer ben bu yolu tutup gidermse, Allah'ın dinini öğrenirimse bu şerefe nail olurum. Ve bil ki Resulullah sallallahu aleyhi ve sellem bize beyan edip ki bu dünyada olan her bir şey lanetlenir. Üç şeyden başka her bir şey lanetlenir. Dünyanın içinde olan her bir şey lanetlenir Allah tarafından. Resulullah sallallahu aleyhi ve sellem buyurur ki اَدْدُنْيَا مَلْعُونَةٌ وَمَلْعُونٌ مَا ف۪يهَا Bu dünyada lanetlenir, bu dünyanın içinde olan her bir şeyde. İlla selas, üç şeyden başka. ذِكْرُ اللّٰهُ وَمَا وَالَى Allah'ın zikri, yani Allah'ı zikirlemek ve ona tabi olan şeyler. Allah'a itaat, Resuluna itaat, bu kimi şeyler. Bu bir. Muallim ve mutallim. İlim öğrenen ve öğrenenden başka. Öğrenen ve öğrenenden başka. Bu üç sınıftan başka bütün her bir şey dinledilenetten. Ya sen ya zikir ehlinden ol, ya öğrenenlerden ol, ya öğrenenlerden ol. Bunlardan başka olarsansa Allah korusun o lanetlenmişlerle yani beraber olarsan. En azından bu üçünden birinden yapış. Ve Resulullah sallallahu aleyhi ve sellem başka bir hadiste buyurur ki kim ilim öğrenmek için yola çıkarsa o kaidana kadar mücahit sevabını kazanır. Allah yolunda cihad etmiş sevabı kazanır. Ve ilim meselesi ilim yolunda en şerefli hadislerden yani biri de o da ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki ilim öğrenen için yerde, göyde ne varsa hatta denizdeki balıklar bile onun için Allah'tan bağışlanma dileyir. Subhanallah. Bakın, yani adice bir tane misal getireyim. Yani yerde, göyde olan məxluqatdan kicəyini misal etdirəcəm. Daha doğrusu üçünü. Yerdə və göydə olan bütün məxluqatlar ilm öyrənən və öyrədən üçün nədir? Allahdan bağışlanma diləyir. Birincisi mələklər. O tərəf olan dedi ki, onların sayını Allahdan başqa heç kəs bilmir. O Rasulullah sallallahu aleyhi ve sellem də hədisdə deyir ki, Beytül Məmur var göydə, 7 qat səman üzərində. Ora hər gün 70 min mələk girir, ibadət edir, çıxır və qiyamətə qədər bir də qayıtmır.
Dünya beni yaranandan kıyamete kadar her gün oraya 70 bin yeni melek gelip ibadet edip çıkacak. Görün ne kadar melekler var. O meleklerin hamısı senin için istiğfar edir. Bağışlanma dilir. İkinci mahlukat. Yani bu mahlukatların hamısı sayısı tutarmaz. Yani ben yalnız üçünü sayacağım. Melekler. İkincisi, hadisin bir lafzında gelir ki, denizlerde olan balıklar belə, bir lafzında gelir ki, yuvalarında olan karışıklar belə. Biyoloji alimleri, daha doğrusu bu heyvanlarla meşgul olan, yani, zoolojiyle bu alimler deyirlər ki, yer üzerinde olan, yani bir karışıklar ne kadar gelir? Bir gram gelir, gelmez. Ama yer üzerinde olan karışıklar deyir. Yer üzerinde olan insanların çekisinden 8 defa ağırdır. Yani 7 milyar insana çekisinden yer üzerinde olan karışıkların ağırlığı 8 defa ağırdır. Gör ne kadar indi karışıklar var. Onlar hamısı sen elmi öğrenirsen ise senin için Allah'tan bağışlanma dileyir. Üçüncü məhlubat. Hadisin dediğim gibi bir lafzında gelir ki balık denizdeki balıklar belə bağışlanma dileyir. Elə balıq növləri var ki, ildə 1 milyon kürü buraxır. Nə qədər balıqlar var dənizlərdə, okyanlarda, nə qədər balıq var? Allahdan başqa heç bir sayı deyəməz ki, 1 milyard, 5 milyard, 10 milyard deyə bilməzsən. Xırlı, xırlı, hamısı elm öyrənən üçün Allahdan bağışlanma deyir. Yəni bu sənə şərəf olaraq, savab olaraq yetərli deyil ki, Allah Azərbaycan cənnənin dininə maraq göstərəsən. Bu ilim yolunda maraq, həvəslə gələsən, bunu yəni istəklə, yəni zorla deyil, istəklə buna can atasın. Mümin için, yəni bunu düşünən üçün inşallah ki, bunlar yetərlidir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə buyurur ki, ilim məclislərinin savabını bəyan edir. İlim məclisləri haqqında deyir ki, cənnət baxçılarının yanından keçəndə dincəlir. Sahabələr deyir, ya Resulallah, bu dünyada cənnət baxçıları var. Peygamber sallallahu aleyhi ve sellem deyir, bəli, elm məclisləridir. Bu dünyadakı elm məclislərini Resulullah sallallahu aleyhi ve sellem cənnət baxçıları adlandırır. Başqa bir hədisdə buyurur ki, məştəmə'a min qovmun fi beytin min buyutillah. Əgər bir toplum Allah evlərinin birində toplanarsa, yəqra'un al-Qur'an və tədarasuna fīmə beynəhum. Yətəqəlləmun al-Qur'an və tədarasuna fīmə beynəhum. Qur'anı öyrənərlərsə, Allah'ın dinini, yəni ki, bu təkcə Qur'an xüsusləşdirilmir, hamısı daxildir, yəni Allah'ın dinini öyrənmək. Və onu bir-birlərinə öyrədərlərsə, Resulullah s.a.v. onun üçün hədisdə 4 dənə müjdə verir. İllə nəzələt aleyhimu səkinə və qəşiyyətmur rəhmə və həffətmur mələikə və zəkərəhumullah fi mən əndə. Deyir ki, onların üzərinə sükunət inər, onları Allahın rəhməti bürüyər, onları mələklər dövrəyə alar və Allah da daha xeyirli bir toplumda, yəni mələklər qatında o insanları zikr edər. Subhanallah, sənin üçün şərəf olan yetərli deyilmi ki, hətta o elm məclisinə gedirsən, oradan heç nə öyrənməsən belə, sənin üçün yetərli deyilmi ki, mələklər, Allah azacəl sənin adını zikr edir mələklərin qatında. Mələklərin yanında sənin adını zikr edilməsi sənin üçün yetərlidir. Və başqa bir hədisdə də Rasulullah s.a.v. buyurur ki, yəni məşhur bir hədis var ki, Allah azacəlinin yer üzündə səyyah mələkləri var, gəzən mələkləri var. Onlar harada elm məclisi görərlərsə, Allahı zikr edən bir toplum görərlərsə, o məclisə təşrif buyurarlar. Orada iştirak edərlər. Və Rasulullah s.a.v. deyir ki, onlar o məclisdən bitdikdən sonra qalxanda, Allah Azəbəcəllənin hüzuruna qalxanda, Allah Azəbəcəllə bildiyi halda onlardan soruşar. Haradan gəlirsiniz? Mələklər, ey Rəbbim, sənin qullarının yanından gəlirik, deyərlər. Allah Tala deyər ki, qullarım nə edirdi? Bildiyi halda soruşur. Mələklər deyir ki, Allah Azə və Cəllə deyir ki, ey Rəbbim, onlar səni zikr edirdilər, səni xatırlayırlar, sənin dinini öyrənirlər. Allah Tala deyir ki, məyər onlar məni görüblərmi? Mələklər deyir, xeyr, ya Rəbbim, görmürlər. Allah Tala deyir ki, gör, onlar məni görsəydilər, necə zikr edərlər.
Ve Allah Azze ve Celle bildiği halde yine soruşar ki, kullarım menden ne istiyorlar? Allah her bir şeyden haberdardır, her bir şeyi bilir. Sadece Allah Teala o kullara, o mecliste olanlara verdiği nimeti meleklerin karşısında izhar etmek için onlardan bunu soruşar. Onları izhar etmek için. Melekler deyir ki, ya Rabbi onlar senden cenneti isteyirler. Allah Teala deyir ki, meğer onlar cenneti görürler mi? Melekler deyir, hayır ya Rabbi görmüyorlar. Allah Teala deyir ki, gör, onlar görseydiler necə isteyirler. Allah Teala yine bildiği halde soruşar ki, onlar mənə neden sığınırlar? Melekler deyir, ey Rabbim onlar sənə cehennem ateşinden sığınırlar. Allah Azze ve Celle soruşar ki, meğer onlar cehennemi görüblər mi? Melekler deyir, xeyr ya Rabbim, görmüyüblər. Allah Teala deyir ki, onlar görsəydilər necə sığınardılar, necə qorxardılar. Allah Teala buyurar ki, meleklere deyir ki, hangi şahid olan yeri burasıdır hədisi. Siz şahid olun ki, o elm məclisində olanları mən bağışladım. Meleklere deyir, siz şahid olun ki, o elm məclisində olanları mən bağışladım. Melekler deyir, ya Rabbim, o məclisdə biri var idi, o məclis əhlindən deyildi. Yəni, bir insanların toplandığını gördü, yoldan keçən birisi. Gəldi, onlarla beraber oturdu məclisə. Yəni, elm üçün gəlməmişdi. Allah Teala deyir ki, onlara görə onu da bağışladım. Çünki onlar elə bir toplumdur ki, onlarla oturub duran bədbəxt olmaz. Bu elm üçün, yəni, alimlər getirirlər bu hədisi şəkildə ki, ilm məclislərinə gəlməyin, yəni savabı olar bu sənə yetərlidir. Ki Allah Teala'nın bağışlanmasını qazanırsan. Hətta deyək ki, o məclisin haqqında soruşulur, nə başa düşdün, deyir, heç nə başa düşmədim. Amma sənin üçün o savabı qazanmaq yetərlidir. Ki Allah Teala'nın, yəni elhamdülillah elə bir məclis olmaz ki, sən o məclisdə oturasan və heç nə başa düşmədən qalxasan, bu mümkün deyil. Yəni nəsə bir fayda ilə çıxacaqsan oradan. Amma yəni hətta çıxmasa fərziyə olaraq deyirəm, hətta çıxmasan belə sənə bu savab yetərlidir ki, bu savabla qayıdasan. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələri də, sələflərin də bu barədə gözəl sözləri var elm məclisi barədə. Yəni onların bəzilərini, yəni demək yaxşı olardı ki, onların bəzilərini zikr eləyək. Ondan sonra sual cavab üçün vaxt ayıraq. Onlardan İmam İbn Əbu Dünya və başqaları öz kitablarında gətirirlər sələflərin sözlərini, sahabələrin və sonra gələnlərin. Əbu Darda radiyallahu anh deyir ki, mənim Allahın dinindən bir məsələ öyrənməyim bütün gecəni namaz qılmaqdan mənim üçün daha sevimlidir. Və Muaz ibn Cəbəl deyir ki, radiyallahu anhu, Peyğəmbər səsələnin sahabəsi, asıl ki, o Muaz idi ki, Rasulullah səsələn deyir ki, Muaz qiyamət günü alimlərin önündə həşr olunacaq, önündə diriləcək. Deyir, elmi öyrənin, çünki onu öyrənmək, Allah üçün öyrənmək Allah qorxusuna səbəbdir. Onu tələb etmək, elm tələb etmək ibadətdir. Onu təkrar eləmək, Allahı təsbih etməkdir. Onu axtarmaq, cihad etməkdir. Onu bilməyənə öyrətmək sədəqədir. Və onu öz əhlinə vermək insanı Allaha yaxınlaşdıran əməldir. O, sənin gizlində dostundur. Və səni xoşbəxtli aparan yol yoldaşındır. Və səni sıxıntılardan qutaran yardımçındır. Və düşmanlara qarşı da sənin silahındır. Əbu Darda Muaz radiyallahu anhının elmə verdiyi tərifdir. Avr ibn Abdillah rahimahullah tabinlərdən deyir ki, əgər bacarırsansa alim ol. İnstatata fəkun alimən. Əgər bacarırsan, sən alim ol. Və illəm təstatiq fəkun mütəallimən. Əgər buna gücün yetmirsə, elm öyrədən ol. Ya öyrədən ol, bacarmasansa, öyrənənlərdən ol. Və illəm təstatiq fəəhibbəhum. Onu da bacarmırsansa, ən azı onları sev. Öyrənənlərə, öyrədənləri sev. Və illəm təstatiq fəlatubxilhum. Onu da bacarmırsansa, ən azı onlara nifrət eləmə. Yəni, ən az mərtəbəsini zikr edir ki, bundan aşağı da elm var. Maalesef, bugünkü insanlar var ki, gözlərinin nuru tökən, ümmətə gecə-gündüz fayda verən,
ömürlərinin 50-60 ilini Allahın dinini öyrənib öyrətməyə sərf edilən alimləri asanlıqla tən edirlər, dil uzadırlar. Alimlər deyir ki, alimlərin əti zəhərlidir. Niyə görə? Təsəvvür elə, sən bir insana dil uzadırsan, tən edirsən, hansı ki yerdə gördün, bütün məxluqat onun üçün Allahdan bağışlanma diləyir. Nə deməkdir? Qarşına gördün, nə edir məxluq, nəyə almış olursan sən? Və Əbu Darda radiyallahu anhdan başqa bir əsər var ki, deyir ki, kim elm üçün çıxmağı Allah yolunda cihaddan saymazsa, elm yolunda çıxıb, yəni elm öyrənmək üçün çıxmağı Allah yolunda cihaddan saymazsa, o insanın ağlı zəifdir, ağlı naqisdir, deyir. Meymun ibn Mihran rahimehullah deyir ki, Meymun ibn Mihran rahimehullah deyir ki, mən qəlbimin islahını alimlərin məclisində tapdım, elm məclislərində tapdım. Başqa bir yerdə deyir ki, alimin bir şəhərdə mövcudluğu o şəhərdə içməli bir bulağın mövcudluğu kimidir. İçməli bir şirin sulu bulağın misalı kimidir. İmam Zuhri rahimehullah buyurur ki, Allaha elm kimi bir əməllə ibadət olunmamışdır nafilə əməllərin içərisində. Süfyan Səvri rahimehullah deyir ki, elm öyrənin. Çünki o, dünya və ahirətdə şərəfli bir yoldur. Davud əleyhissalamdan bir nəql var ki, İsrailiyyə kitablarında gəlir ki, mən onun bir sözünü nəql edirlər ki, Əl-ilmu fissadr kəl-misbahi fil-beyt. Sinələrdə olan elm evdə olan bir çıraq kimidir. Evdə çıraq olmazsa, necə ki ev zülmətə, qaranlığa qərar olar, İnsanda da Allahın dinini başa düşəcək bir elm olmazsa, onun da sinəsi, qəlbi o şəkildə qaralar. Əbu Darda radiyallahu anh həmçinin gəlir ki, Allah elmi xoşbəxtlərə verər, bədbəxtləri isə ondan məhrum edər. Və elmə şərəf olaraq, qardaşlar, baxın, elmə şərəf olaraq yetərlidir ki, bir insan hətta elm əhli olmasa belə onu elmə nisbət eləyəndə sevinir. Yalandan da olsa ona desən ki, sən nə biliklisən, nə elmlisən deyəndə, tərifləyəndə buna sevinir. Amma onu elmsizliyə, cahilliyə nisbət eləyəndə nəyir? Qəzəflənir. Bu da ən azından, yəni elmin şərəfli bir şey olmasını göstərir bizə ki, elm şərəfli şeydir ki, hətta cahillər belə ona nisbət olunmağını istəyir. Yazıb oxumaya bilməyən birisinə də deyəndə ki, sən alimsən, sevinir, göbü görünür ki, nədir? Elm şərəfli bir yoldur, yəni şərəfli yol olmasaydı, o cahil belə ona sevinməzdi. Sələflərdən, alimlərdən biri deyir ki, kim bir saat elmin zəlilliyinə, öyrənməyin zəlilliyinə səbir eləyə bilməzsə, ömrü boyu cahilliyin zəlilliyində qalar. Yəni, elm insandan əziyyət tələb edir, məşəqqət tələb edir. Ən azından böyük bir şəhərdə maşın sürmək tələb edir, yol yorğunluğu tələb edir. Xüsusən də işdən çıxmışsınız, işdən çıxandan sonra. Təbii ki, bu asan deyil, yəni asanlıqla, necə ki, sələflərdən biri deyir ki, rahat bədənə elm görməz, rahatçılıqla elm olmur. Elm üçün əziyyət çəkmək lazımdır. Səbr eləmək lazımdır. Cənnətin yolu asan yol deyil. Rasulullah s.ə.v. də hədisdə deyir ki, cənnət insanın nəfsinə xoş getməyən şeylərlə əhatə olunub. İnsanın nəfsinin istəmədiyi şeylərlə əhatə olunub. Uffətəl cənnətu bil məkari. Cənnət nəfsin ikrah elədiyi şeylərlə əhatə olunub. Və uffətəl nəru bil şəhəvət. Amma cəhənnəm isə insanları nəfsin istədiyi, şəhvətin istədiyi şeylərlə əhatə olunur. Sən nəfsinə tabi olarsansa, o nəfs səni cəhənnəmə götürəcək. Allah qorusun. Allah təala Quranda buyurur ki, İnnən nəfsə ləmmaratun bissu. Həqiqətən nəfs insana pis şeylərə əmr edir. Nəfsinə uymayacaqsan. Allahın dinini biləndən sonra onun dininə əməl edərək, nəfsinlə mücadilə edərək
Allah Azze ve Celle'nin razı salan əməlləri edəcəksən. Bir gün Basra əhli Bəsrə şəhərində ixtilaf edirlər ki, elm mi üstündür, yoxsa mal mı? Təbii ki, hansı maldan danışırıq? Yəni, o mal ki, Allah yolunda xərclənən maldır, yəni xeyirli maldır, xeyirsiz maldan söhbət getirir. Və bunu soruşmaq üçün İbn Abbas radiyallahu anhümənin yanına gəlirlər. Peyğəmbər s.ə.v-in sahabəsi, əmsi oğlu, tərcüman Quran adlanan Quranın təfsirçisi və Rasulullah s.ə.v-in dua elədiyi Allahumma fəqqihü fiddin və allimhu təvil dediyi Allahın onu dində dini boşa düşənlərdən və Quran et və Quranın təvilini, təfsirini ona öyrət dediyi bir sahabənin yanına gəlirlər, soruşurlar və İbn Abbas deyir ki, elm maldan üstündür. Nə üçün? Başlı səbəblərini saymağa deyir. Çünki deyir, elm peyğəmbərlərin mirasıdır, mal isə firavunların mirasıdır. İkincisi, elm səni qoruyur, sən isə malı qoruyursan. Üçüncüsü, elmi Allah yalnız sevdiyi quluna verir. Amma malı sevdiyinə də verir, sevmədiyinə də verir. Hətta ola bilər ki, sevmədiyinə sevdiyindən daha çox versin. Necə kafirlərə baxarsan ki, bəzi hallarda müsəlmanlardan daha çox verir. Yəni, deməli, mal Allah Azəbə Cəllənin sevgisini göstərən bir meyar deyil. Və deyir ki, dördüncüsü, elm xərclədikcə artar. Yəni, öyrətdikcə insanın elmi artar. Mal isə xərclədikcə azalar. Beşincisi deyir ki, mal sahibi öldükdə insanlar onu unutar. Amma elm sahibinin zikri həmişə qalır. Altıncısı deyir ki, malın sahibi ölüdür, amma elmin sahibi ölməz. Yedinci deyir ki, mal sahibi qiyamət günü malına görə sorğu sual olunacaq. Amma elm sahibi deyir, öyrəndiyi hər hədisə, hər ayəyə görə Allah qatında dərəcəsi qalxacaq. Və həqiqətən bu, insana daha da rəğbətləndirir ki, insanın elmə olan həvəsi, rəğbəti daha da artsın. Və Əbu Darda radiyallahu anh həmçinin deyir ki, elmi öyrənənlə öyrədən əcirdə, savabda ortaqdırlar. Və insanlar iki sinifdir. Ya öyrənənlər deyir, Əbu Darda radiyallahu anh, ya öyrədənlər. Bunlardan başqalarında deyir, xeyir yoxdur. Ona görə nə deyirlər? Ya sən öyrənənlərdən ol, ya öyrədənlərdən ol. Ki bu xeyir əhlindən olsa. Və insan bunu biləndən sonra yəni çalışmalıdır ki, elm məclislərinə, zikir məclislərinə həris olsun. Yəni Allah Azəbə Cəllənin dinində müəyyən bir şeyləri öyrənməyə çalışın. Yəni zikir məclisləri hər vaxtı təşkil olunan bir şey deyil. Müyəssər olan bir şey deyil. Və Allah Azəbə Cəllənin dinini öyrənmək, onu başa düşmək və Allah Azəbə Cəlləyə bəsirət üzərində ibadət eləmək hər bir kəsin borcudur. Və Rasulullah s.ə.v. baxın, sahabələrinə dəvətə göndərəndə birinci insanlara öyrətməyi əmr edirdi. Əməldən qalıq. Necə ki, Muaz radiyallahu anh Yəmənə göndərəndə məşhur Muaz radiyallahu anh məşhur hədisində deyirsən, kitab əhlindən bir, olan bir toplumun içərisində gedirsən. O فَلْيَكُنْ اَوَّلَ مَا تَدْعُوهُمْ اِلَيْهِ شَهْدَةً لَا اِلَّا وَاَنَّ مُحَمَّدَ رَسُولُ اللّٰهِ Onları ən birinci dəvət elədiyin şeyin olsun, لَا اِلَّا اِلَّا اللّٰهُ مُحَمَّدَ رَسُولُ اللّٰهِ شَهَدَةً olsun. Yəni, elm öyrədi onlara. Birinci bilsinlər, Rəbblərinə tanısınlar, Allah Azəbə Cəllənə tanısınlar. Və elmlərin də ən şərəflisi, ən üstünü şək yoxdur ki, tövhid elmi. Allah Azəbə Cəlləni tanımaq elmidir. İnsan Allah Azəbə Cəlləni nə qədər çox tanıyarsa, ondan o qədər çox qorxar. Tövhidi nə qədər bərkiyərsə, onun imanı o qədər güclənər. Yəni, bəzi insanlar var, məsələn, ola bilər ki, hər hansı müəyyən bir səbəblərdən imanı zəifləyər, imanı, yəni, günahlara ulaşma səbəbindən ya qardaşlar toplumundan müəyyən müddət uzaq düşmə səbəbindən imanı zəifləyə bilər, amma onda tövhid olursa, o onu sıfıra endirmir. O imanını təzdən bərpa edə bilir. Amma İnsanda tövhid olmayanda, tövhiddən xəbərsiz olanda, gəlirsən birbaşa necə ki, bəzi fəlqələr var, ilk dəvət elədiyi şey nədir? Namaza dəvət eləyirlər. Tövhid qalır, namaza dəvət eləyirlər.
10 gün, 1 ay, 2 ay, 3 ay, 5 ay qalır. Sabah biraz zəifliyi olanda namaz da gedir, hamısı gedir. Tam tərk edir, gelir. Niyə? Çünki tövhid yoxdur. Onun tövhid sənin üçün bir qaladır. Qoruyucu qaladır. Allah Azze ve Celle'ni tanımaq belədir. Xüsusən Allah Azze ve Celle'nin ad və sifətlərini bilmək. Allah Azze ve Celle'nin insan ad və sifətlərini bildikcə Allahdan daha çox qorxur. Çünki tövhid dedikdə, Allah Azze ve Celle'ni tanımaq dedikdə dörd dənə şeyi özündə əhatə edir. Allah Azze ve Celle'nin mövcudluğunu bilmək, Allah Azze ve Celle'nin rububiyyətini bilmək, Allah Azze ve Celle'nin uluhiyyətini bilmək, bir də ad və sifətlərini bilmək. Yəni Allah Azze ve Celle'nin varlığını bilmək bu əsas ateistlərə rəddir. Yerdə, göydə olan hər bir şey Allah Azze ve Celle'nin varlığına dəlalət edir. Bu barədə heç yəni münaqişə eləməyə ehtiyac yoxdur. İkinci Allah Azze ve Celle'nin rububiyyətini bilmək. Rububiyyət yəni Allah Azze ve Celle'nin yaradan, ruzi verən, öldürən, dirildən, yağışı indirən bunların olduğunu bilmək. Və Allah Teala Quran-ı Kərimdə bunu isbat etmək üçün ayələr gəlməyib. Bu ayələr uluhiyyəti isbat etmək üçün gəlib. Allah Teala bunları sadəcə xatırladı. Allah Teala deyir ki: "Vələn səldə mən xalaqə səməvət vəl ard, ləyəqulunna Allah." Onlardan soruşsa ki, göyləri, yeri kim yaradıb? Onlar deyəcək ki, Allah yaradıb. Allah Teala sadəcə xatırlamaq üçün bu ayələri, rububiyyət tövhidini xatırlamaq üçün zikr edib. Necə ki, Bəqara surəsində gələn ilk əmrdə nə deyir? Ya eyyuhən nəsu ubudu rabbakumu ləzi xaləqakum və ləzinə min qablikum ləaləkum tətəqun. Ey iman gətirənlər, sizləri və sizdən öncəkiləri yaradan Rəbbinizə ibadət edin. Yəni, sənin yaradılışını Allah Allah xatırlatdı ki, sənə Allah yaradı. Rububiyyəti sənə xatırlatdı. Nə üçün xatırlatdı? Rububiyyəti ispat etmək üçünmü? Xeyr. Tövhidin obəsli qismi olan uluhiyyət tövhidini ispat etmək üçün. Çünki əsas problem oradan çıxır. Çünki tövhidin ikinci qismi nədir? Uluhiyyət tövhididir. Uluhiyyət tövhidi, yəni sənin etiqad etməyindir ki, bütün ibadətlər sırf Allah Azze və Cəlləyə aid olmalıdır. Sənin namazın, orucun, zikirin, duan, qurbanın, hər bir şeyin sırf Allah Azze və Cəlləyə aid olmalıdır. Allahdan başqasını çevirmək, Allah Azze və Cəllənin haqqında zülm etməkdir. Allah Azze ve Celle buyurur ki, de ki, قُلْ اِنَّ صَلَاتِ وَنُسْكِ وَمَحْيَا يَوْمَاتِ لِلَّهِ رَبِّ الْعَالَمِينَ Ey Resulüm, de ki, benim namazım da, qurbanım da, hayatım da, ölümüm de alemlerin Rabbi olan Allah üçündür. لَا شَرِكَ لَا Onun hiçbir ortağı yoktur. وَبِذَٰلِكَ اُمِرْتُ مَنْ مَنْ buna emr olundum وَاَنَا اَوَّلُ مُسْلِمِينَ Ve ben de Müslümanlardan en birincisiyim. Sana emr olunan ibadəti tək Allaha etməkdir. Başqa bir ayda buyurur ki: "Və ennel məsəcidə lillah fələ tədəu məllahi əhədə." Həqiqətən məsəcidlər Allahındır. Orada Allahla bərabər başqasına dua etməyin. Başqa bir ayda Allah Tala buyurur ki: "Fəsalli li rabbikə vənha." Rəbbin üçün namaz qıl və qurban kəs. Başqa bir ayda buyurur ki: "Və mə umiru illə liyəbudullah muhlisinə ləhuddinə və yuqimu səlavə və yutu zəkə." Onlara əmr olunan yalnız oldu ki, dini sırf Allaha aid edib, ona ibadət etsinlər, ixlasla ona ibadət etsinlər, namaz qılıb, zəkat versinlər. Və Allah Azze ve Celle bütün ibadətlərinin sırf ona aid olmasını istəyir səndən. Ona heç bir əməldə şərik qoşmağa razı deyil. Buyurur ki, اِنَّ الشِّرْكَ لَظُرْمٌ عَظِيمٌ Həqiqətən şirk ən böyük zülmdür. Və şirk elə bir günahdır ki, şirk Allah'ta da bağışlanır. Şirk nədir? Şirk Allaha aid olan şeyi Allahdan başqasına aid etməkdir. Allah Teala buyurur ki: "İnna Allah la yaghfiru an yushraka bih və yaghfiru ma dun zalika limen yəşə." Kim Allaha şərik qoşan Allah heç vaxt bağışlamaz, ondan aşağısını istədiyinə bağışlayar. Başqa bir ayədə buyurur ki: "Və men yushrik billahi faqad harramallahu alayhi al-cennə və ma'wahu an-nar." Kim Allaha şərik qoşarsa Allah onu ona cənnəti haram edər. Və onun gedəcəyi yer cəhənnəmdir. Və məli zaliminə min ənsar. Və zalimlərin də yardımcısı tapılmaz. Deməli, ən önəmli tövhidin ən önəmli qisimlərindən biri nədir? Ruhiyyət tövhididir. Rububiyyətin də zikrindən məqsəd ruhiyyətin sifatıdır. Və üçüncü qismi, tövhidin üçüncü qismi
ad və sifətlər tövhididir ki, yəni Allah Azza və Cəllənin Qurani Kərimdə, Peyğəmbər s.ə.v-in sünnəsində isbat etdiyi bütün ad və sifətləri olduğu kimi isbat edirik və bunu da dörd qaydada yerinə yetiririk. Nə inkar etmirik, nə oxşatmırıq, nə keyfiyyətini soruşmuruq, nə də başqa bir mənaya yazmırıq. Bu dörd qayda çərçivəsində isbat edirsən. Və Allah deyərsən ki, Allah Azza və Cəllənin adlarını bilməkdən nə faydamız var, nə faydalanacaq biz? Allah Azza və Cəllənin ad və sifətlərini başa düşmək əsas insanda imanın səmərəsini yaradan səbəblərdəndir. Məsələn, sən biləndə ki, Allah Azza və Cəllənin Əs-Səmi adı var, eşidən adı var. Sən birinci buna iman gətirirsən. Allah Azza və Cəllənin Əs-Səmi adı var. Və bu adın da tələb elədiyi səndən nədir? İkinci olaraq. Allah Taalanın hər bir şeyi eşitməsidir. Gizlində və aşkarda olan hər bir şeyi eşitməsidir. Və Allah Azza və Cəllə heç nəyin gizli qalmamasıdır. Allah Taala buyurur ki, Qad səmiyallah qavləlləti tücədirüfə fi zəvcihə və təştəki iləllah. Allah səninlə zəvci barəsində, əri barəsində mücadilə edib və Allaha şikayət edənin səsini eşitdi. Sahabə qadınlardan biri Rasulullah s.ə.v yanına gəlir, Ayşə radiyallahu anh evində olarkən. Ayşə radiyallahu anh evində balaca, Peyğəmbər s.ə.v evlərinin hamısı balaca hücrələr olubdur, balaca otaqlar olubdur. Ayşə radiyallahu anh deyir ki, mən otağın hücrənin bir küncündə idim, digər küncündə həmin qadın Peyğəmbər s.ə.v ilə söhbət edirdi. Və mən o sözün bəzisini eşidirdim, bəzisini eşitmirdim. Eyni otaqda, eyni hücrədə. Bu ayəni nazil edir ki, əri barədə mücadilə edib Allaha şikayət edənin sözünü Allah Taala eşitdi. Ayşə radiyallahu anhu bütün səsləri eşidən Allaha həmd olsun deyir. Yəni sözünə belə başlayır. Ki Allah Azza və Cəllə mən otağın bir küncündə olduğum halda eşitmədim. Allah Azza və Cəllə 7 qat səmanın üzərindən eşitdi. Demə Allah Azza və Cəllə nəsə gizli qalmaz. Bu ikincidir. Sən Allah Azza və Cəllənin eşitmə sifətini isbat edirsən. Üçüncü sənə faydası nə olur? Sən biləndə ki Allah Taala hər bir şeyi eşidir, dilinə sahib çıxırsan. Allah Azza və Cəllənin razılığını qazandırmayan sözlərdən uzaq durursan. Allah Azza və Cəllənin razılığını qazandıran kəlmələr eşidirsən. Onun qəzəbinə gələn sözlərdən dilini tutursan, qeybət etmirsən, nəmamlıq etmirsən, yalan danışmırsan, söyüş söymürsən, küfür sözlər işlətmirsən. Çünki bilirsən ki, nə söyləsən, Allah Azza və Cəllə eşidəcək. Çünki o hər şeyi eşidəndir. Bax, ad və sifətlərin faydası budur. Biləndə ki, Allah Azza və Cəllənin elmi hər bir şeyi əhatə edir. Allah Taala Quranda buyurur ki, يَعْلَمُ خَائِنَةَ الْاَعْيُنِ وَمَا تُخْفِ الصُّدُورِ Allah Taala gözlərin xəyanətini və qəlblərin nə gəzlətdiyini bilir. Allah Taalanın elm sifətini isbat, Allah Taalanın elminin hər şeyi əhatə elədiyini isbat edirsən. Və eyni zamanda Allahın qəzəbinə gələn şeylərdən uzaq durursan ki, hətta qəlbimdə gizlətsən bilə Allah Taala biləcəkdir. Qəlbini həsəddən, paxıllıqdan, qəlb xəstəliklərindən təmizləyirsən. Hamısı nəyin səmərəsidir? Allah Azza və Cəllənin ad və sifətlərini bilməyin səmərəsidir. Yəni bu hamısı nədən gəlir qardaşlar? Tövhidi öyrənməkdir. Bütün elmlərin başı tövhiddir. İnsan tövhidi öyrənərsə, başqa elmlərin öyrənilməsi də onun üçün asanlaşar. Amma insan tövhiddə cahil qalarsa, başqa elmlərin öyrənməsində də baxacaqsan ki, gələcəkdə zaman-zaman görəcəksən ki, başqa ortaya işgəllər, problemlər çıxmağa başlayacaq. Eləcə də Allah Taala digər ad və sifətləri olsun. İstənilən ad və sifəti öyrəndiyin zaman onun sənin üzərində sənə olan faydasını da öyrənirsən. Və bu da səndə olan, Allaha olan imanı daha da artırır. Allah Taala istəyirəm ki, Allah Taala bizi eşidib faydalanlardan eləsin. Eşidib yaxşına tabi olanlardan eləsin. Allah Azza və Cəllə bizi onun dinini öyrənib, onun dinində fəqih olanlardan eləsin. Allah Azza və Cəllə bizi ixlaslı qullarından, onun rızası üçün öyrənib, onun rızası üçün danışıb, onun rızası üçün dəvət edib qullarından eləsin. Allah Azza və Cəllə bizim toplantımıza xeyirli toplantılardan, xeyirli bərəkətli toplantılardan eləsin. Subhanak Allahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubi. İxlasla.com saytı tərəfindən təqdim olundu.